Salam əzləyicilərimiz, Qalan Yusun növbəti buraxılış efirdədir. Sizinlə studiyada mənəm Mirzə Hüseynovdur və bugün sosial bir məsələyə toxunacaq. Belə ki, son zamanlar şəhərimizin mağazalarında və böyük marketlərdə də yumurtanın qiymətində açıq-aşkar artım hiss olunur. Belə ki, əgər əvvəl bir istehlakçı yumurtanı 9-10 qəpiyə əldə edirdisə, hal-hazırda bu rəqəm 13-14 qəpiyə arasında dəyişir. Və nəzərə alsaq ki, yumurta tək-tək alınan məhsul deyil, yəni toplu şəkildə alınır. 10 ədəd, 20 ədəd və yaxud daha çox demək olar ki, hər 10 yumurtada istehlakçı 30 qəpiyə qədər belə deyək, vəsait itirir, pul itirir və ekspertlər bildirirlər ki, yumurtanın qiymətindəki artım mövsümi xarakter daşıyır. Belə ki, son zamanlar quş yemlərinin qiyməti artdığına görə yumurtanın da qiymətində artım hiss olunur. Onu da qeyd edək ki, yumurtanın ölçüsü də dəyişib. Belə ki, fərqi yoxdur. Fərdi belə deyək, sexlərdə xüsusi şəraitdə hazırlanan belə deyək, istehsal olunan yumurtaların da ölçülərində kifayət qədər kiçilmə hiss olunur. Buna isə heç kim açıqlama gətirə bilmir. Və ölçü də kiçikdir, eyni zamanda qiymət artımı da müşahidə olunur və əgər bir yumurtanın qiyməti belə deyək, orta statistik rəqəmlə 13-14 qəpiyə arasında dəyişirsə, bildirdiyim kimi 10 ədəd yumurta alan istehlakçı belə deyək, hər dəfəsində 30 qəpik, 40 qəpik arasında vəsait itirir və nəzərə alsaq ki, xüsusilə kasıb təbəqənin və az təminatlı ailələrin ən çox istifadə elədiyi ingredientlərdən biridir, belə deyək, qida məhsullarından biridir yumurta və bunun artması, bu yumurtanın qiymətinin artması təbii ki, onların da sosial şəraitinə istər-istəməz təsir göstərir və təkcə indi biz məsələyə yumurta ilə belə deyək, başladıq, yumurtanın qiyməti artımı ilə başladıq. Amma nəzərə almaq lazımdır ki, demək olar ki, hər ay, hətta mən deyərdim, hər ötən həftədə müxtəlif ərzaq məhsullarının qiymətlərində açıq-aşkar artım hiss olunur və ölkə rəhbərliyimiz, deməli, cənab prezident İlham Əliyevin də xüsusi tapşırığı var ki, süni qiymət artımı ola bilməz. Süni qiymət artımının qarşısı alınmalıdır. Ərzaq məhsulları maya dəyərindən minimum məbləğ üzərinə artırılmaqla satışa çıxarılmalıdır. Keyfiyyətli məhsullar olmalıdır. Bazar iqtisadiyyatı dövründə xüsusilə bunu qeyd eləmək lazımdır. Nəzərə alsaq ki, əgər Azərbaycan artıq özü qeyri-neft sektorunda inkişafa qədəm qoyub və qeyri-neft sektorunun inkişafına belə deyək, səy göstərir və cənab prezidentimiz də bildirib ki, azad sahibkarlığa dəstək vermək lazımdır. Bütün dövlət qurumları azad sahibkarlığa, eyni zamanda sahibkarlara dəstək ayırmalıdır, dəstək olmalıdır, onlara kömək etməlidir ki, ölkəmizdə sahibkarlığı, biznesini inkişaf etdirsinlər və bu da təbii ki, ölkəmizin iqtisadiyyatı üçün çox önəmlidir. Yumurtanın qiymətini süni şəkildə şişirdənlər məsuliyyətə cəlb olunsunlar, cinayət məsuliyyətinə cəlb olunsunlar. Cinayət işi açılıbdır və bunu edənlər öz cəzasını alacaqlar. Bu nədir? Burada süni şəkildə qiymətin qaldırılması ilə məşğullar. İndi yumurta indi sadəcə bir-bir pozisiyadır. Başqa sahələrdə, bayram ərəfəsində qiymətlər qalxır. Nə üçün? Bilirsiniz, məsuliyyət olmalıdır. Bir də vicdan olmalıdır. Bunlar yerində olmayanda cəza tədbirləri görüləcək. Amma çox təəssüflər olsun ki, müxtəlif ərzaq məhsullarının, bura çay, qənd, şəkər tozu, yağ, belə deyək, duru yağlar, bitki yağları və s. Qatmaq olar ki, süd məhsullarında, ət məhsullarında, belə deyək, digər məhsullar, demək olar ki, bütün ərzaq məhsullarında açıq-aşkar, demək olar, hər ay qiymət artımı hiss olunur və qiymət artımı, belə deyək, simvolik qiymət artımı eləyirlər, onu da qeyd eləyək ki, həmin süni artıma əl atan şəxslər, məsələn, əgər bir məhsulun qiyməti 5 manatdırsa, onu birbaşa 6 manat eləmirlər. Bir həftə 5 manat 20 qəpik, növbəti həftə 5 manat 30 qəpik, növbəti həftə 5.50, növbəti həftə bəlkə də biraz istirahat edib gözləyirlər, növbəti həftə 6 manat. Bəli, sürpriz, market daxil olursunuz, 2 həftə əvvəl 5 manat aldığınız məhsul 5 manat 60 qəpiyə kassada sizin qarşınıza çıxır və belə hallarla demək olar ki, hal-hazırda da bizi YouTube-da izləyən izləyicilərimiz demək olar ki, hər gün rastlaşırlar və çox belə deyək, üzücü bir xəbərdir, çox üzücü bir belə deyək, vəziyyətdir. Çünki yenə bildiririk, ölkə rəhbərliyimiz daim bunu nəzarətdə saxlayır və bildirir ki, sahibkarlığa, ümumiyyətlə əhalinin sosial rifahına bütün yardımlar göstərilməlidir. Diqqət ayrılmalıdır, xüsusilə əhalinin az təminatlı ailələrinə, kasıb təbəqəsinin sosial rifahı üçün mühüm addımlar atılmalıdır. Təkcə bu il ölkə prezidenti bu haqda, səhv eləmirəmsə, 8 sərəncam imzalayıb. Bəli, 8 sərəncam imzalayıb, səhv etmirəmsə.
Bu da təbii ki, əhalinin, az təminatlı ailələrinin, kasıb təbəqəsinin, sosial həyat şəraitinin, rifahının yaxşılaşdırılması üçün, artması üçün nəzərdə tutulub və bu istiqamətdə görülən tədbirlərə, bax, belə məqamlar çox böyük zərbə vurur. Həqiqətən çox üzücü bir haldır ki, bax, belə hallarla biz tez-tez qarşılaşırıq. Öz fikirlərinizi bizim rəy bölməmizdə yazıb bildirə bilərsiniz və çəkmək istədiyimiz mövzularınızı da yazıb bildirə bilərsiniz. Təşəkkür edirik.